Türkiye Prezidenti Recep Tayyip Erdoğan parlamentte çıkışında İsrail ərazilərində mülki şəxslərin öldürülməsinə və Qəzzada günahsız insanların aramsız bombardımana məruz qalmasına kəskin etirazını bildirib. İsrail topraklarındaki sivillerin öldürülmesine açıkça karşı çıkıyoruz. Aynı şekilde Gazze'deki masumların hiçbir ayrım gözetilmeden sürekli bombardımana maruz bırakılarak katledilmelerini de asla kabul etmiyoruz. Bugün Moskvada keçirilən Rusiya Enerji Həftəsi forumunda çıxış edən Rusiya Prezidenti Vladimir Putin də mülki əhali arasında itkilərin dərhal dayandırılmasına çağırış edib. Fundamental siyasi məsələlərin həlli olmadan, o cümlədən paytaxtı Şərqi Qüds olmaqla, suveren Fələstin dövləti yaradılmadan problemi bütünlükdə həll etmək mümkün deyil. Biz başa düşürük ki, hər iki tərəfdən zorakılıqlar böyük miqyas alıb, lakin nə olursa olsun, mülki əhali arasında itkiləri azaltmaq, sıfır həddinə çatdırmaq vacibdir. Vladimir Putin, İsrail-Fələstin münaqişəsinin həlli istiqamətində Birləşmiş Ştatların yürütdüyü siyasətin iflası uğradığını da bildirib. Onun sözlərinə görə, ABŞ problemin həlli üçün mövcud mexanizmlərdən istifadə edə bilməyib və vəzifəsini yalnız Fələstinə maddi yardımlar etməklə bitmiş hesab edib. Putin, Amerika Birləşmiş Ştatlarının Aralıq dənizində aviadaşıyıcı gəmiləri yerləşdirməklə münaqişəni daha da gərginləşdirdiyini deyib. Yeri gelmişken İsrail'in Müdafiə Nazirliyi, Birleşmiş Ştatların gönderdiği hərbi sürsat yüklənmiş ilk təyyarənin Nevatim hərbi bazasına çatdığını əks etdirən görüntülər yayıb. Prezident Joe Biden isə öz növbəsində vəziyyət gərginləşən gündən İsrailli, eləcə də region və dünyadakı tərəfdaşları ilə sıx təmasda olduqlarını bildirib və İsrailə dəstəyini ifadə edib. Biz dəmir qübbə hava hücumundan müdafiə sistemi üçün sursat və raketlər də daxil olmaqla əlavə hərbi yardım artırırıq. İsrailin öz şəhərlərini və vətəndaşlarını qoruya bilməsi üçün bu mühüm ehtiyatlarının tükənməməsini təmin edəcəyik. Bütün bu böhran dövründə mənim administrasiyam Konqreslə sıx məsləhətləşmələr aparıb və Konqres işə başlayanda biz onlardan xahiş edəcəyik ki, çox mühüm tərəfdaşlarımızın milli təhlükəsizliyi üzrə tələblərini maliyyələşdirmək üçün təcili tədbirlər görsünlər. Söhbət partiyadan və ya siyasətdən getmir. Söhbət dünyamızın təhlükəsizliyindən, Amerika Birləşmiş Ştatlarının təhlükəsizliyindən gedir. Qeyd edək ki, Birləşmiş Ştatlar İsrail-Fələstin münaqişəsinin nizamlanması məqsədi ilə 2002-ci ildə yaradılmış Yaxın Şərq dördlüyünün üzvüdür. Digər üzvlərinin Rusiya, Avropa İttifaqı və BMT olduğu dördlüyün son iclası 2021-ci il martın 23-də COVID-19 pandemiyası səbəbiylə video konferans formatında keçirilmişdi. Görüşdə qəbul edilmiş bəyanatda Fələstinlilər və İsraillilər üçün azad, təhlükəsiz və firavan gələcək vəd edən iki dövlət həllini aparacaq danışıqların bərpası vacib sayılmışdı. Zümrüd Hüseynova, Fərda Abbasova, Ceyhun Vaqifoğlu, ATV Xəbər.